Beləsik adını evlad mı qoyub? Beləsik adını evlad mı qoyub? Necə ki özgənin nəfəsin duyub, evlənib arvadın sözünə uyub, atasın anasın atan görmüşəm. Allah Teala qəddinizi əyməsin. Amin inşallah. Allah Teala qəddinizi əyməsin. Dostu deyil dostun qədrin bilməsin. Ay qardaşlar, ay dostlar, xətrinizə dəyməsin. O qədər dostlardan yalan görmüşəm. Analar olsa da həsrətdən xəstə, analar olsa da həsrətdən xəstə, övladın gözləyir o son nəfəsdə, qeyrətin üstündə bağlı qəfəsdə, ömürlü türmədə yatan görmüşəm. Mən belə oğullar kalan görmüşəm. Mən belə oğullar kalan görmüşəm. Kim deyir zəhmətin dammalıyıq biz, atanın oduna yanmalıyıq biz, onu yeryüzünün Allahı sanmalıyıq biz. Ey atasın qədrini bilməyən övlad, heç səni Allah da eyləməz imdad, heç səni Allah da eyləməz imdad. Eşq olsun. Necə ki özgənin qızın sevirsən, necə ki özgənin qızın sevirsən, öz doğma atanı ağız əyirsən, evlənib özgəyə ata deyirsən, heç adama ata olar mı yad? Ey atasın qədrini bilməyən övlad, heç səni Allah da eyləməz imdad. Günəşdə qapına saçanın yoxdur, dar gündə qapına qaçanın yoxdur, atan yox qapını açanın yoxdur. Demək ki xanən olubdur bərbad. Ey atasın qədrini bilməyən övlad, heç səni Allah da eyləməz imdad. Allahın işinə qarışmıram mən, atasız dünya ilə barışmıram mən. Kiminsə dilindən danışmıram mən, mənim üçün başımın tacıdır ata. 100 qolluq desə də yüzünü yeşit, ondan məsləhətin düzünü yeşit, dur qolluğunda sözünü yeşit. Məşəd Kərbəlayı hacıdır ata, bizim üçün başımızın tacıdır ata. Buyur əmin, bağışla. Sağ ol, başına dönərəm.